Hər vaxtınız xeyir. Ölkədə və dünyada bu saat olan ən vacib hadisələrə dair xəbərləri təqdim edirik. Mişətinin studiyasında Leyla Səməndərdir. Oktyabrın 30-unda növbəti köç kərvanı Bakı şəhərinin Qaradağ rayonundakı Qobu Park köç yaşayış kompleksindən yola salınıb. Azərtac xəbər verir ki, bu mərhələdə Laçın şəhərinə Bakı və Sumqayıtda məskunlaşmış 18 ailə, yəni 59 nəfər yola düşüb. Bugün həmçinin Beyləqan və Şamaxı rayonlarında məskunlaşmış daha 4 ailə, 11 nəfər isə yaşadıqları ərazidən yola salınacaq. Onlar Horadiz şəhərində köç kərvanına qoşularaq bir yerdə hərəkət edəcəklər. Köçürülən ailələr Laçın şəhərində vaxtilə yaşadıqları İşğala son qoyulduqdan sonra dövlətimizin başçısının göstərişi əsasında bərpa edilən və ya yenidən tikilən evlərdə məskunlaşacaqlar. Bununla da Laçın şəhərində 315 ailənin daimi məskunlaşması təmin ediləcək. Azərbaycan Respublikası Mina Təmizləmə Agentliyi humanitar mina təmizləmə fəaliyyətləri zamanı Xankəndi şəhəri ərazisində Halo Trust qeyri-hökumət təşkilatının bazasını aşkarlayıb. Bu barədə ANAMA məlumat yayıb. Beynəlxalq humanitar qeyri-hökumət təşkilatı olan Halo Trust-a məxsus bazada qəsdən yararsız hala salınmış xeyli sayda mina təmizləmə avadanlıqları detektorlara rast gəlinib. Halbuki bu avadanlıqlar humanitar mina təmizləmə əməliyyatlarında istifadə edilə və mina təhlükəsinin aradan qaldırılmasına xidmət edə bilərdi. Lakin təhlükəsiz mühitin yaradılması məqsədi ilə istifadə üçün nəzərdə tutulan maddi texniki və saytlar qəsdən məhv edilib. Sumqayıtda evə silahlı basqın nəticəsində yaralananların son durumu açıqlanıb. Sumqayıt tibb mərkəzindən verilən məlumata görə mərkəzin təcili tibbi yardım xəstəxanasında müalicəsi davam etdirilən 1958-ci il təvəllüdlü Mehman Sariyev reanimasiya şöbəsindən cərrahiyyə şöbəsinə köçürülüb. Qeyd olunub ki, yaralının vəziyyəti stabildir. 1960-cı il təvəllüdlü Tərlan Fərəcova reanimasiya şöbəsində müalicəsini davam etdirir. Vəziyyəti orta ağır qiymətləndirilir. 1990-cı il təvəllüdlü Etibar Sariyev isə travmatologiya şöbəsində müalicə alır. Vəziyyəti qənaətbəxşdir. Xatırladaq ki, oktyabrın 28-də saat 05:50 radələrində Sumqayıt şəhərinin Corat bağları yaşayış massivində yerləşən fərdi yaşayış evlərindən birində odlu silahdan açılan atəş nəticəsində 2 nəfər Susanna Karakaş və Dağbəyi Fərəcov ölüb, 4 nəfər isə xəsarət alıb. Qeyd edək ki, cinayəti törədən şəxs saxlanılıb. Rusiyanın Dağıstan Respublikasının paytaxtı Bakıdakı hava limanında ixtişaşlar zamanı 9 polis əməkdaşı yaralanıb. Bu barədə Dağıstanın Daxili İşlər Nazirliyi məlumat yayıb. Bildirilib ki, 2 polis əməkdaşı xəstəxanaya yerləşdirilib. Qeyd edək ki, oktyabrın 29-unda axşam saatlarında ixtişaşçılar Mahaçqala hava limanına soxulub. Təl-Əvivdən gələn təyyarənin Mahaçqala aeroportunda inişindən sonra bir qrup şəxs uçuş zolağına çıxıb. Onlar ölkəyə gələn yahudilərin çıxarılmasını tələb ediblər. Azərbaycanda gələn il minimum pensiyanın 280 manat olması nəzərdə tutulur. Bu hesablama palatasının 2024-cü ilin dövlət büdcəsi haqqında qanun layihəsinə rəyində əksini tapıb. Bununla belə sənədə əsasən bu il 280 manat pensiya alanlar gələn ildən indeksiya ilə 280 manatdan çox pensiya alacaqlar. Xatırladaq ki, bu il ölkədə minimum pensiya 280 manatdır. Bugün Azərbaycan Premier Liqasında 11-ci tura yekun vurulacaq. Son gündə çempion Qarabağ meydana çıxacaq. Ağdam təmsilçisi çempionatın sürpriz komandalarından olan Araz Naxçıvanla qarşılaşacaq. Qadınlardan ibarət Azərbaycan Millisinin Millətlər Liqasındakı maçı Dalğa Arenada keçiriləcəyindən Naxçıvan təmsilçisi rəqibini Tofiq Bəhramov adına Respublika stadionunda qəbul edəcək. Bu turda zirə büdrədiyindən Qarabağ qələbə qazanacağı halda vahid liderə yüksələcək, əks təqdirdə isə Araz Naxçıvan ikinci pillədəki rəqibi ilə xal fərqini aradan qaldıracaq. Belə, bugünlük bu qədər. Siz isə videomuzu bəyənib YouTube kanalımıza abunə olmağı unutmayın. Belə də həm videolarımızın daha geniş auditoriyaya çatmasına yardımcı olacaqsınız, həm də xəbərlərimizi vaxtında və operativ şəkildə izləyə biləcəksiniz. Sağ olun, salamat qalın.